üçün şəkildə arıqlamağın yolları nədir? Ümumiyyətlə, son dövrlərin ən aktual məsələlərindən biridir ki, yəni müşahidə edirəm, cəmiyyətimizdə artıq SOS deyə bir məsələyə çevrilən, yəni həyəcan siqnalına çevrilən məsələdir ki, insanlar səhv arıqlama metodlarına artıq nədənsə çox müraciət edirlər ki, doğrudan da çox ciddi yanlışdır və ciddi fəsadlarla yekunlaşır. Başına gedə bilərəm, arıqlama kapsulları var idi, çayları var idi, nə bilim, iynələrini artıq gözlər, əməliyyat, yəni hamısının əslində müəyyən mənada fəsadlarla qarşılaşdır. Halbuki doğru yöntəm nədir? Doğru yöntəm insanın kökəldən səbəbə yönəlik müalicə aparılmalıdır. Yəni düşünün, bir insan kökdür və ilk öncə həmən radikal bir metoda müraciət edir və həmən çıxış yolu nədə görür, bir möcüzə olacaq qısa bir müddətdə ilə sadəcə araqlayacaq. Yalnız nədən kökəlib deyə o səbəbə araşdırmadan aralamaq istəyə özü bir absurddur, özü yanlışdır. O yüzden de insanların özəl olaraq müayinə olunub, onun kökəldən səbəb olaraq, analiz verilərək, yəni həkim olaraq belə müayinə yöntəmi aparır ki, onun köklü səbəbini tapırlar. Düşünün, 8-dən çox biləməyə səbəb olan hormonlarımız var orqanizmdəki. Yəni, bu hormonların dəyişməsi səbəbindən köklənə bilər. Yəni, neçə növ kökəlmə səbəbi olan insanın sadəcə bir hərblə və yaxud hansısa qeyri-sağlam bir vasitə ilə adlaması nə qədər düzgündür? Çünki o səbəbini taplayıb, səbəbə yönəlik müalicə aparmadan adlanmamışdır. O yüzden de insanlara daimə səslənirik ki, bu cür qeyri-sağlam vasitələri tutulmasınlar. Bəs hazırki dövrümüzdə su ordunlar, gibi şəkaratlar var ki, şu alan baxarsanız istifadə edilir. Məsələn, arıqlama çağırır. Bəli, yanlışdır, yanlışdır. Nədir yanlış olan? Ümumiyyətlə, su orucu deyə bir məsələ. Yəni, düşünürlər ki, su arıqladır.